Əlbəttə, qol vurmaq qəşəng bir hissdir. Yəni, futbol üçün ən önəmli hisslərdən biri ilə qol vurmaqdır. Mən də artıq 2 turdur qol vururam. Yəni, bu qolu əvvəlcədən necə deyərlər hiss eləməyə başlamışam. Yəni, oyundan 1 saat, 2 saat qabaq özümü özümdə hiss eləyirəm və öz üzərimdə çalışıram ki, daha çox qabağa, irəliyə daha çox oynayım və bu da hücumlarda öz kəsərini deyir. Bu qolları həmişə mən demişəm ki, vurduğum hər bir qolu atama həsr edirəm. Yəni atam olmasaydı mən də olmazdım. Atam olmasaydı mən futbolda bəlkə də futbolçu olmazdım, başqa bir sənətdə olardım. Ona görə də hər zaman oyuna çıxmamışdan qabaq atama söz verirəm ki, sənə görə mən qol vuracam.